İndi, yol verilen, görsenen, en büyük nakisliklerden, hatalardan, kusurlardan biri Müslümanların eşittiği, okuduğu, paylaştığı ilme əməl etməmələridir. Adam var gecə gündüz WhatsApp statuslarında gecə gündüz paylaşır nə? Salamı yay. Qardaşdan mehriban olardılar. Sələflərin sözləri, onlar qardaşlarını necə sevərdilər. Onlar üçün ən qorxulu şey qardaşları haqqında danışmaqdır və s. bu kimi şeylər paylaşır. Özü buradan bütün qardaşının dalınca danışır. Bu yol verilən ən böyük naqisliyidir bu sahada yer üzündə. Paylaşır nəmmamlıq haqqında 6-7 dənə status, hamı da izləyir. 100 nəfər, 200 nəfər. Özü nəmmamdır. Yəni bu görünüb, bu şahid olunur, bu müşahidə olunur vallahi axı. Paylaşır məsələn 13, 14, 15 indi məşhur da oruclar, ağ gün orucları. Mən bilmirəm bu günləri nəyə görə paylaşırlar. Burada biraz təskiyə var, bu icazəlidir, icazəli deyil, bunun özü sual altındadır. 1-4 orucları tutun, 13, 14, 15 intibəh, tənbih edir, yəni xatırladır bu kimi şeylər, yayır statusları da öz oruc tutmur. Qeybət haramdır, qeybət haqqında sözlər, şəkillər düzəltmirlər. Video düzəldirlər, danışır, tərcümə edir şeyx və s. statuslarda hamımız görmüşsünüz, şahid olmuşsunuz, özü qeybət edəndir. Qeybətsiz dayanmır. Yalan, dünya məsələn, dünyaya sələflərin sözlərini zikr edir ki, onlar dünyada zahid idilər. O özü dünya xəstəsidir, yəni. Dünyaya hərisdir. Ayrılmır dünyadan, elə bərk yapışıb. Bu təhlükədir, insan özünə hüccət qaldırır. Oxudun, nə olar, bir dəfə əməl elə. Sufyan Əs-Səvri rahimahullah deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən elə bir hədis mənə çatmadı ki, heç olmasa bir dəfə əməl eləməyin. Ümumiyyətlə, sələfə baxanda biz, tabinlər, zahabələr, ətbəy tabinlər, onlar şiddətli dərəcədə önəm verirdilər bu məsələyə. Amr ibn-i Qeys rahimahullah deyir ki, nə xeyr eşitdinsə, xeyirli bir şey. Bir dəfə əməl et, hətta əhlindən olasan, deyir. Əməl etməsən, hardan əhlindən olacaqsan? Məsələn, eşitdin bu olmaz, eləmə. Yayırsan. Qıraqdan da baxan elə bilir ki, bu qardaş bunu yayırsa statuslarda. Bu dəhşətdir ki, onda, məhsumdur. Bu övliyadır da, statuslara baxırlar. Yəni, bax, bir nəfərdir, statusuna baxırsan, deyirsən, ya Rabbi, yəni bu, maşallah, yəni bu kimi insandır, yəni bunları paylaşırsa, baxırsan ki, özü, yəni özü bütün paylaşdıqların əksi hamı sözündə var. Nədir bu? Bu dindir, dəvət eləməkdir, hansı mənhəc, hansı yoldur bu? Sələf belə olmayıb, əxə, vallahi belə olmayıb sələf. Əməl edirdilər, aparıb çıxardı, əlbəttə. Sən gərək qorxasan Allahdan, imam nə eşitdiyin olmaz. Gəri, ən birinci özün edəsən, paylaşmamışdan qabaq. İmam Buxarə Rahimahullah deyir ki, mən deyir, qeybətin haram olduğunu oxuyandan bəri deyir, qeybət eləmədim deyir, ölənə kimi. Yəni, qeybətin haram olduğunu haçan bilim? 6-7 yaşında Buxarə. Yəni, bu ömrü bu qeybət eləməyib adam. Yəni, oxudu olmaz və salam. Bu cəmatı deyir olmaz. Cəmat elə bilir, bu olmaz dedikləri şey hamısına çəkinir bu, maşallah olsun. Özünü övliyə kimi aparır. Tərk elə, bıraq statusları, bıraq cəmata lazım deyil belə şeylər. Özünlə məşğul ol. Özünlə məşğul ol. Necə insan özü pis gündədir. Cəmata nəsə verir, hətta alimlər ixtilaf ediblər. Sən etmədiyin bir şeyi cəmata deyə bilərsən, yoxsa yox. Məsələn, mən vitr namazını qılmıram. Oturanda məclisdə deyirəm ki, qardaşım, vitr namazı fəzilətindən danışıram, təhrik həvəsləndirirəm səni ki, vitr namazı qılmıram özüm. Bu mənə üçün icazəyədir yoxsa yox? Bir qrup halimə deyiblər ki, olmaz belə şey. Sən neynirsən sən? Özün qıl, sonra danışarsan. Özün etmə, sonra
Etmə deyərsən. Özün belə soram. Bir qrup alimə deyiblər. Lakin biz demirik bu görüş səhiydir. Lakin bu görüşü deyənlər var. Aydın da xeyr. Məsələ ciddidir, əlbəttə. Yalandan, özü bütün günü yalan danışan adam statuslarda yalan qoyursa, nə mənası var bunun? Bu hüccətdir yoxsa yox? Bu bəladır bu. Bunun altından çıxmaq qiyamət günü çətindir. Təhlükədir bu, vallahi. Nə adam var, nə deyir olmaz. Hamı sözündə var, hamısı cəmaat ilə bilir ki, dedizdirir ki, olmaz yəni bu. Yaxud əməl edin, oruclardır, filandır. Bu kim? Mən bilirəm, sən dəvət edirsən, yaxşı şeydir bu. Cəmaata çatdırırsan statuslar vasitəsilə, şəbəkələr vasitəsilə. Lakin şeytan öz işini görüb burada. Şeytan öz işini, öz həzzini, payını alıb burada şeytan. Səni bu yola salmaqla, tora salmaqla, oyuna salmaqla səni. Unutdurub sənə, yadından çıxardıb səni. Sən vəsvəsəsindəsən şeytanın. Nə qədər insanlar var belə bu saat şeytanın vəsvəsəsindədir. Elə bilir ki, dəvət edir adam. Elə bilir ki, elm tələb edənlərin dəvətini öz proqram açıb, nə bilim, Telegramda kanal açıb, burada kanal açıb, bütün günü, gecə gündüz 50-60 dənə. Qardaşım, sən nə götürdün oradan özüvə? Nə götürdün özüvə oradan? Bax, bu sənəlçün, mən atdım, misal, bütün gün şeyhlərin dərslərini bir kanal açmışam. Mən özüm baxmayandan sonra, oxumayandan sonra, əməl etməyəndən sonra, çəkinməyəndən sonra, nə mənası var qiyamət günü? Yayırsan elmi, belə elm yayılır, onlar əməl edirdilər. Əməl. Nə eşitmirdi? Dərhal əməl edirdi. Sən nə eşitdirsən, dərhal əməl edirsən? Gündə 100 dənə elə bir hala gəlib çatmışıq ki, 100-dən çox əsərlər eşidirik sahabələrin, tabinlərin, sələfin sözləri. Hansın əməl? Heç adam yadından çıxır nə eşidib. Onlar belə eləmirdilər bizdən əvvəlkilər. İmam Əhməd Rahiməhullah deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin hər hansı bir hədisini rəvayət edirdimsə, etməmişdən qalab bir dəfə əməl edirdim deyir. Əməl edirdim, sonra deyir, rəvayət edirdim deyir. Gəldim çatdım hicamə hədisinə deyir. Allahın rəsulu hicamə etdirdi, dinar verdi. Hə? Mən də deyir, hicamə etdirdim, hicamənin haqqını verdim. Hicamə etdirəndən sonra rəvayət etdim o hədisi, danışdım o hədisi. Əməl etməliyəm mən. Yəni, o qədər güdürdülər yəni. Allahın rəsulu sallallahu aleyhi və səlləm etmə deyib. Yəni, onlar ən birinci özlərini fikirləşirdilər, səni yox. Ümməti fikirləşir, özü od içindədir, özü oddadır. Çünki o da çox inanır, yəqinliyinə inanır ona görə. Şiddətli inanırdı. Onlar özlərini fikirləşirdilər. Ya yuhəllədinə əmənu, qu ənfusəkum, ənfusəkum deyir, ənfusəkum və əhlikum nara. Ey iman gətirənlər, özünüzü, nəfs, canınızı oddan qutarın. O fikirləşirdi özünü. Mən cəmaata etmə deyirəmsə, özüm gərək etməyim, etdirəmsə gərək özüm edeyim. Bunlar hamısı, bu insan o qədər, yəni indiki vaxt o qədər bu məsələ sadələşib ki, yaxud başqa cür təqdim olunub, yayılıb, insanla baxırsan ki, bir nəfər müsəlmandır status, 50 dənə status var. 50 dənə statusdan 50-si də məsələm Allahın adıdır. Əl-Ğaffar, Əl-Bərru, Əl-Cəbbaru, Əl-Mütəkəbbir. Həmin o statusu paylaşan adam səhərçi gün get soruş ki, Allahın Əl-Məcid isminin mənası bilməyəcək. Bu statusu nəyə görə paylaşmırsan sən? Özün oxu, sonra paylaş. Sən özün bilmirsən, cəmaata nə danışırsan sən? Və bu günümüzün, yaşayışımızın ən böyük, görsən ən bəlasıdır, vallahi. Bəlalarından biridir. Rukunlar, əhkamlar, müstəhəblər paylaşır adam, bilmir özü. Səhər get soruş, dəstəmazdan neçə şərti var, bilməyəcək. Və dünən axşam sən detallarınla, xırdalığınla, alimlərin sözlərindən paylaşmışdın. Nə oldu? Sənin statusun deyildi. Dizar eləyirsən, axı. Nə deməkdir bu? Bu müsibətdir yoxsa yox? Bu müsibətdir, həqiqi mənada müsibətdir bu. İnsan gərək qorxsun Allahdan, özü üçün. Sonra, nə deməkdir elm? Özün, cahili yaradan sonra qardaşında. Özün, özüvə qorx, öz canıvarı həmin gəlsin, rəhim, yazığın, özü cahilidən çıxar, əməl et. Sonra insanları çağırarsan. Və bu tənbəh etmək istədiyim məsələ idi. Allah subhanahu və teala istəyirəm ki, bizi eşidib əməl edənlərdən etsin. Bizi haqqı bilib, haqqa tabi olanlardan, batili bilib, batildən çəkinənlərdən etsin. Və sallallahu və səlləmə və barək alə abdihi və rəsulih.